Yüksek kan təzyiqi dedikdə adətən yaşlı insanlar ilk növbədə adamın yadına düşür. Çünki insan yaşlandıkca qan təzyiqi yüksəlir, hipertoniya və yaxud yüksək qan təzyiqi diaqnozu həmin yaşlarda tez-tez qoyulur. Amma unutmamalıyıq ki, qan təzyiqi müxtəlif yaş qruplarında, müxtəlif əhali kateqoriyalarında qeyd edilə bilər. O cümlədən uşaqlarda, o cümlədən yeniyetmələrdə, gənclərdə və əlbəttə ki, hamilələrdə. Hamiləlikdə yüksək qan təzyiqi çox ciddi məsələdir. Və hamiləlikdə adətən biz gestasyon hipertoniya deyirik, yəni hamiləliklə əlaqəli yüksək qan təzyiqi diaqnozu qoyulur bəzən və bu hansı hallarda qoyulur? Bu diaqnoz adətən hamiləliyin 20-ci həftəsindən sonra qoyulur və təzyiq mütləq qaydada 140 yuxarı rəqəm, 90 aşağı rəqəm və bundan yuxarı olmalı. Yəni 140-ın 90-a və yuxarı olduqda gestasyon hamiləlik dövrü ilə bağlı yüksək qan təzyiqi müəyyənləşdirilir. Nə üçün çox təhlükəlidir? Çünki bu qan təzyiqinin belə yüksək olması hamiləlikdə ürəyin özünə ciddi negativ təsir göstərir. Çünki hamiləlik dövründə ürək daha böyük gərginliklə, daha böyük yüklənmə ilə çalışır. Çünki iki orqanizm üçün çalışır. Tək bir insan üçün yox, iki insanın sağlamlığı üçün çalışır. Qan təzyiqi yüksək olduqda ürəyin yüklənməsi, gərginliyi daha da artmış olur. Onun zədələnmə riski artır. Yüksək qan təzyiqinin hamiləlik dövründə qeyd edilməsi həmin hamiləliyin neqativ fəsadlaşması ilə də müşahidə edilə bilər. Yəni, həmin hamilələrdə dölün çəkisi daha aşağı ola bilir. Həmin hamilələrdə vaxtından əvvəl doğuş baş verə bilər. İnsultlar baş verə bilər hamiləlik dövründə.